Praktik Python kursumuza daxil olan növbəti video dərsimizə xoş geldiniz. Bu gün nədan danışırıq, bunun haqqında məlumat almaq üçün ilk öncə planımızla tanış olaq. İlk öncə burada bir şey qeyd eləyim ki, ötən dərslərdə biz çox şey izah elədik və bəzi şeyləri unutduq. Yəni ki, fikir vermədik və tapşırıq yerinə yetirərkən bu məsələlər şagirdlərimizin qarşısına çıxdı. Onlar da sağ olsunlar, etmədikləri tənbərlik bu barədə bizə məlumat verdilər. Da bunlar öten dərsi əlavə olan başlıqlardı. İlk öncə dırnaqlarla çapı baxacağıq. Yəni ki, dırnaqları biz stringləri təyin etmək üçün istifadə edirik. Bəs necə olacaq ki, biz dırnaqlarla çapı necə aparaq? Məsələn, əgər kimin adı və ya hansısa bir xüsusi isim dırnaqda yazılırsa, bu zaman nə eləməliyik? Buna baxırıq. Ondan sonra case sensitivity-yə baxırıq. Case sensitivity nədir? Yəni böyük hərfin, kiçik hərfin eyni demə funksiyası. Yəni Python bunları qarışdırır mı, yoxsa qarışdırmır mı? Buna baxacağıq bu gün. Bir neçə dəyişənin eynində təyini. Bu nə deməkdir? Əgər mən bir neçə dəyişənə ardıcıl qiymətlər verirəmsə, yəni hər biri üçün ayrı-ayrı sətr yazmasam olar mı? Bunu təyin eləyəcək. Bu gün baxacağıq. Bir neçə dəyişənin birlikdə çapı. Yəni ki, biz normalda printin üçün adətən bir dənə dəyişən qoyub onu çap edirdik. Bu gün isə printin içinə bir neçə dəyişəni qoymaq haqqında danışacağıq. Ötən dərsimizdən qalan bunlar idi. Yeni dərsimizdə isə nə var? İlk öncə riyazi operatorlarımız var. Bunlarla tanışacağıq. Ümumi olaraq bu gün dərsimiz operatorlardır. Sonra müqayisə operatorları gəlir. Onların hamısından baxacağıq. Məntiqi operatorlarımızı nəzərdən keçiririk. Və ondan sonra da gəlir eynili operatorlar və üzivli operatorlar və burada çox maraqlı mövzulara toxunacağıq. Məsəl üçün eynili operatorlarını gələndə orada biz sizə bəzi sətir altı məsələləri izah eləyəcəyik ki, bunları bilmək sizin proqramlaşdırma qabiliyyətinizi xeyli dərəcədə artıracaq. Belə biz uzatmayaq. İlk öncə gəlin başlayaq e, deməli play groundumuzda dırnaqlarla çap məsəsini aydınlaşdıraq. Deməli dırnaqlarla çap e, necə olur? Məsələn təsəvvür edin ki, mən çap eləmək istəyirəm ki, bura print belə deyək. Əm e, bu Azərbaycan dilində qalıb. Bəli. Print, məsəl üçün yazırıq ki, onun e, ləqəbi, məsəl üçün ləqəbi o adada problem yaranır olsun. Onun ləqəbi, məsəl üçün, əjdaha idi. Məsəl üçün burada yenə dırnaq qoyuram. Baxın, ikinci dırnağı belə qoyur. Avtomatik olaraq. Fikir verin, mən belə qoymaq istəsəm də, o elə qoymur. Fikir verirsinizmi? Onun ləqəbi, məsəl üçün burdan yazaq. Deməli, əjdaha tırnaq barədə idi. Aha. Onun ləqəbi əjdaha idi. Belə bir cümlə çap eləyirik. İndi burada problem odur ki, biz öyrəşdiyimiz cüt dırnaq, fikir verirsinizmi? Burada yoxdur. Çütdırnaq qoya bilərsiz əslində. Necə qoya bilərsiniz? Backslash yadınızdadımı? Belə backslash. Backslash-lan çütdırnaqlarınızı və ya taytırnaqlarınızı, yəni necə istəyirsinizsə qoyursunuz. Backslash və çütdırnaq. Ondan sonra rani yetirirsiniz bunu bu şəkildə. Gördünüz? Onun ləqəbi əjla idi. İndi burada nə oldu? Mən burada backslash qoyduğum üçün Python bu backslashdən sonraki dırnağı görmədi. Yəni başa düşdük ki, hə, deməli bu burada olmalı idi. Bu birinci yol. Yəni ki dırnaqı saxlamağın birinci yolu bu. İkinci bir yol da var. İkinci yol da budur ki, bunu kopyalayaq, aşağı ataq. İkinci yolda odur ki, siz bu backslashləri burdan ləğv edirsiniz. Bu dırnaqlar qalar yerində, çöldəki dırnağı ikinci dırnaq növü ilə dəyişərsiz. Yəni bu iki dırnağın Python-da funksiyası eynidir. Ona görə də bu ikisi heç bir problemsiz şəkildə işləyəcək. Baxın, onun nə ləqəbi əcdə idi. Cümləmiz böyük hərflə başlasın istəyirsinizsə, bu dəyişiklikləri də təbii ki, özünüz edə bilərsiniz və ran bu şəkildə onunla gebej də ha idi. Bu məsələyə aydınlıq gətirdiyimi düşünürəm. Ctrl C bunu qoyaq, e, deməli planımızı da bura da kopyalamalıyıq. Ctrl C dərs 3 yaranıb artıq, bura qoyaq və bunu da burdan kopyalayaq, gətirək qoyaq deməli dırnaqlarla çapın çərçivəsinə. Məncə artıq bu məsələ ilə bağlı sual olmayacaq. Bunu izah etmiş bulunuyoruz, necə deyirlər. Bu getdi. E, Düşdü aşağı. Burda case sensitivity var. Case sensitivity nədir? Məsəl üçün çox verilən suallardan biri. Məsələn mən deyirəm ki, a bərabərdir tutaq ki 2. A yenə bərabər qoymaq istəmir. Aha. A bərabərdir 2. Düşürəm aşağı deyirəm ki, böyük a bərabərdir, məsəl üçün 4. İndi bu 2 e, belə deyək də qiymət. Ən qiymət alarımı, yoxsa fərqlidirmi? Məsəl üçün mənə görə desəm ki, print məsəl üçün böyük a kiçik a vəcə so da print böyük a Yəni hər ikisini çap eləyək, görək nə məsələdir. Gördünüzmü? Hərəsinin öz qiyməti var. Yəni Python-da böyük hərflər başqa dəyişən kimi, kiçik hərflər də ayrı dəyişən kimi istifadə oluna bilər. Yəni ki, burada ə, bunların heç bir əhəmiyyəti yoxdur. Yəni əhəmiyyəti var təbii ki, böyük əhəmiyyəti var. Yəni böyük hərf, kiçik hərf eyni demək deyil. Yəni fərqli məsəllər deməkdir. Bunu da götürdük burdan. Burada da böyük, kiçik hərflər case sensitivity-nin altına yerləşdirdik. Şüstə aşağı, şüstə aşağı. Və növbəti olaraq burada gəlir bizim üçün case sensitivity-dən də aşağıda baxırıq. Deməli bir neçə dəyişənin eyni anda təyininə bu necə olur? Təsəvvür edin ki, sizdə bir neçə dəyişən var, A, B və C dəyişənləriniz var və bu ABC dəyişənlərinizə uyğun olaraq məlumisətmək istəyirsiniz 1, 2 və 3 qiymətlərini. Bu mümkündürmü? Gəlin baxaq. Run mümkündür. Əgər mən desəm ki, məsəl üçün print A ya da punktu aşağıdan kopyalasaq, Ctrl C, Ctrl -V, v və desəm ki, print B, ikincisini də çap eləyək, print B, B və üçüncüündə, yəni print C-ni də çap eləyək və gördünüz ki, heç bir problem yoxdur. Yəni A-nın öz qiyməti var, B-nin, C-nin öz qiyməti. Yəni bu şəkildə bir neçə dəyişəni ard-arda yazıb, onların hər birinə qiymətləri bu şəkildə artzıl mənimsədə bilirsiz. Yəni ki, bu da bu başqa bir ə, dəyişən məlməcətmək yolu. Yəni bu da sizin ə əl qolunuzu necə deyirlər imkanlarınızı genişləndirəcək. Bir neçə dəyişənin eynində, deməli, təyini. Bununla oxşar olaraq keçən də danışmışdıq, amma tam bu şəkildə yox idi. Yəni bu da yeni oldu. Bir neçə dəyişənin birlikdə çapı, bu da maraqlı suallardan biridir. Məsələn, mən burada dəyişənlərimi artıq e, vermiş anda, yəni belə deyək, üçü də verilib. İndi mən burada print a print b print-ə yazmaq yerinə yaza bilərəmmi ki, print a, virgül, b, virgül, c? Mümkündürmü? Qran eləyək. Bəli, üçünü də ard-arda çap etmək mümkündür. Bəs yaxşı, ABC dəyişənlərimizin yerində, məsəl üçün Anar, burada yazaq, məsəl üçün Tofiq, eee Forney idi. Deməli Tofiq, üçüncüyə də yazaq ki, Taha ki Elnur. Elnur. Üç nəfərin adını yazaq bu şəkildə. Ram vuraq. Baxın, Anar, Tofiq, Elnur və bu şəkildə yan-yana çap olunurlar. Bir də bir şey yadda saxlamaq lazımdır ki, bu konkatenasiya deyil. Keçən dərsimizdə konkatenasiyadan danışmışdıq. Konkatensiyada belə olur. Məsələn, siz yazsanız ki, print, məsəl üçün a + b + c. Əvəzə hə, bu konkatensiyada. Ram vurduq. Belə -bə, burda üşə birləşdirir bular. Yəni bu şəkildə yazanda isə ayrı-ayrı dəyişənləri birlikdə çap edir. Yəni bu konkatensiya deyil, konkatensiya ikincidir. Məsələn, bunu da belə elədik. Bunları da götürək və qoyaq yuxarıdakı əvəzə fayldakı yerlərinə. Bu fayllar yerə gəlmişdən dərslə də sizə verilir. Əgər ə, sizin qrupda verilməyibsə deyin. Ctrl C və bu da bir neçə dəyişənin birlikdə çapı məsələsində aydınlaşdırdıq. Bu gün isə bizim əsas ə, məsələmiz operatorlarımızdır. Operatorlarımız əslində bir neçə qruplarda nəzərdən keçirilə bilər. Bunları bölmüşük. Məsəl üçün bizdə var riyazi operatorlar, müqayisə məntiqi, eynilik, bir də üzürlü operatorları. Hamısı bir-birə baxaq gəlin. İlkcincə başlayaq riyazi operatorlarımızdan. Riyaza operatorlarımızda hansı operatorlar var? İlk öncə, e, belə deyək, daha ədədlər götürək. Məsəl üçün a bərabər olsun, tutaq ki 2 və b də bərabər olsun, tutaq ki 5. 2-dən 5, 2 dənə ədədimdi. Bu ədədlər. Gələn operatorlarımızı tətbiq eləyək. Əvvəlcə gəlin bunları toplayaq. Gəl hamsını printin içində yazaq. Belə olanda daha yaxşı olur. print a, deməli, + b. Pythonda adi toplama bildiyiniz toplama işarəsi ilə gedir ran vurduq. Gördünüz kimi 7 eləyir. Bu bizdə nə oldu? Toplama oldu. Düz deyə aşağı, indi yaza bilərəm ki print, 1-incini 2-cindən biraz böyük eləyim. Çünki belə deyək də o toplama çıxmada problem olmasın. Qoy 8-lə 5 olsun. İndi burada a - b eyni şəkildə yaza bilərəm. Və burdan da run etdirdiyim zaman gördünüz kimi bu da qiymətini verir. Vurmaq istəyirsizsə print, deməli a ulduz işarəsi b bu şəkildə vura bilərsiniz A-nı B-yə. Yenə də qiymət alırıq. Əgər e, şey eləmək istəyirsə, bölmək istəyirsizsə, məsəl üçün A-nı, e, belə deyək, da bölmək istəyirsiniz Drop-la B-yə. Bu da mümkündür. Təbii ki, qiymət bildiyiniz kimi belə bir təxmini qiymət alınacaq. Bu şəkildə bunlar mümkündür. Deməli biz nə etdik? Topladıq, çıxdıq, vurduq, böldük və indi gəlin başqa bir şey e, öyrənək. Qalığı tapma əməliyyatı. Qalığı tapmaq üçün də ki, siz A-nı qayz işarəsi yazıb b-ni yazsanız, bu zaman a-nı b-yə böləndə çıxan qalıqı istəyəcək. Məsəl üçün 3. Yəni deyirik ki, 8-i 5-ə böləndə qalıqda 3 qalır. Bu qalıqı tapmaq operatorıdır. Qalıqı tapır. Bir də yazsaq ki, məsəl üçün print. Ay, deməli qalığı da tapdıq. İndi qalıqsız bölək. 2 dən drop, bir də b-yazaq. Bu zaman hə, da qalıqsız bölür. Ha, burada bir səhv var. a-nı yazmamışam. Hə, a-nı unutdum. Run. Burdan fikir verin. Qalıqsız bölüdü. Yəni qalğıqsız bölmək nə deməkdir? 8-i 5-ə böldü. E, beləlikdə 1 aldı və qalığı yazmadı. İndi məsəl üçün mən 10 yazsaydım, 12 yazsaydım məsəl üçün, 12-ni 5-ə indi qalğıqsız olaraq 2 çıxmalı idi, təbii ki. Yəni burada hamsının qiyməti bu şəkildə dəyişir. Yəni bu yuxarıdakı qalığı tapır. Yəni bölmədən alınan qalığı tapır. Bu isə qalğıqsız bölür. Yəni qalığı göstərmədən, yəni qalığa qədər olan bölmə əməliyyatını aparır. Bunları yadımıza saldıq ə təşar-təkrar yada salmaq istəmirəm. Yəni burada qısa şəkildə sizsiz kommentlə yazım qalsın sizin üçün. Toplama buradan yazaq, deməli ə, bu oldu bizdə. Çıxma. Ə, deməli çıxma. Bu oldu bizdə. Vurma. Deməli vurma. Bu da oldu bizim üçün. Deməli bölmə. Bölmə. Bu oldu. Qalıq tapma. Qalıq tapma belə. Bu da oldu. Qalıqsız bölmə. Qalıqsız bölmə. Bunlar da belə. Nə üçün istifadə işte edirsiniz bunu bilmirəm. <laughs> Amma mənim kimi oğlanlar sizə hamısını çatdırım. Sonra artıq real həyat problemlərində nəyinizə lazımlılar, bunu orada qərar verərsiz. Bu bizim oldu aritmetik operatorlar. Bunlara belə deyirlər. Deməli aritmetik operatorlar, operatorlar. Bunları yerinə yerləşdirək də, yəni aritmetik deyəndə riyazı operatorlardı. Məsələn bunları yerinə yerləşdirək control C. Onlar gətirək, deməli, burada riyazi operatorlar bölməsində yerinə 30 duraq. Oldu orada. Gözəl. Və düşəy aşağı. İndi bizə riyazi operatorlardan sonra ikinci gəlməli idi. Hansılar? Müqayisə operatorları. Python-da müqayisə də apara bilirsiz. Məsəl üçün bular sildik. Eee, müqayisə necə olur? Böyükdür, kiçikdir, bərabərdir, bərabər deyildir. Belə müqayisələr aparılır. Məsələn, yazsanız ki, print, məsəl üçün a E, bərabərdir. Python da bilirsiniz ki, bərabərlik bir yazdır. Bax bunu da öyrənmiş olaq. Keçən dərsdə öyrəndiyimiz bərabərlik deyildi. O mənimsətmək idi. Ran dedik, false. Təbii ki, a b-yə bərabər deyil. Ona görə də qiymət olur false. Əgər desəm ki, məsəl üçün print yoxla görüm a böyükdür mü b-dən? > yazaq bu şəkildə. b yazaq və ran burax. Və bu şəkildə görürəm ki, yazır true. Deyirəm yaxşı, o zaman yoxlayaq görək print Misal üçün, eee deməli a kiçikdirmi b-dən? Yəni bu zaman tərsini yazaq və bunu da run eləyək və bu da false verir. Və Hı. əgər bərabər deyilsə, bu zaman mən yaza bilərəm yəni ki print nida işarəsi bərabər, yəni bu bərabər deyil deməkdir. A-nı bu tərəfinə yazıram, b-nı da bu tərəfinə yazıram və bu da olur ki a b-yə bərabər deyil. Run dedim və buna da true deyir. Nə yəni fikirlərin? a b-yə bərabərdimi? Eee bərabər deyil, false deyir. Bərabər deyillər. AB-dən böyükdümü? True deyir. AB-dən dərhaldan da böyükdür. AB-dən kiçikdimi? Kiçik deyə də True deyir və s. Bu True False məsələsini biz Bulyanlarda keçmişdik. Baxın, burada da real bir tətbiqini gördük. Yəni Python sizə bəli, xeyr demək üçün True False-dan istifadə edir bir növ. Hə demək istəyirsə True deyir, yox demək istəyirsə False deyir. Yəni bunu yaddınızda saxlayın. Bir çox əməliyyatlarda indi inşallah ki biz ə, deməli if-ləri keçəndə, yəni şərtləri keçəndə bunlar sizə çox lazım olacaq. Bu şəkildə bunları da öyrənmiş olduq ə bunları bu şəkildə belə davuram, kopyalamıram. Bu hissəni kopyalayaq. Çətirə köyək bura. Müqayisə operatorlarımız da bu qədər. Bunlarla da tanış olduq. İşinizə yarayacağını ümid edirəm və düşdüyə aşağı. Növbəti bizi gözləyir məntiqi operatorlar. Məntiqi operatorlarımız hansılardı? Orda and, or, birdən nor operatorlar var. İndi burada mən biraz dərsdən kənara çıxacam. Yəni bir xeyil dərsdən kənara çıxacam. Yəni siz indi anlayacaqsınız. Ə, amma çıxdığım istələrə fikir verməyin, sadəcə bildiyiniz hissələri öyrənin. Çünki bunları doğun başa salmaq üçün mən dərslərin kənarına çıxmağa məcburam. Məsəl üçün A, B, mən burada bir dənə də C gətirdim. Məsəl üçün A gəlin ən yuxarıda dursun, 12, B, C-ni də yətirək qoyaq 3. Məsələn 3-dən qiymət qoyduq. İndi deyirəm ki print, ə, baxın, belə deyək print. Deyirəm ki, məsəl üçün A bərabərdir Ədəb böyükdür, belə deyək. A > B-dən and indi fikir verin, and B > deməli nədən? E, C-dən. Gəlin görək bu şərtin cavabı true olar yoxsa false. Run dedim true. True-ya, baxın burada iki şərt yoxlanılır. Yəni bayaq öyrəndiyimiz müqayisə operatorlarından ikisini yan-yana qoymaq imkanı verir bu sizə. Deyir ki, A B-dən böyükdür və B də C-dən <coughs> böyükdür. Bunlar təbii ki doğrudur. İndi burada and bu ikisini birləşdirir. Yəni iki müqayisəni bir yerdə aparmağınıza nəyidir? İmkan verir. Bu anddir. And-dən başqa bir də e, burada bir də bizim orumuz var, bir də norumuz var. İndi görün or and-dən fərqli olaraq necə işləyir. Ctrl C, Ctrl V. İndi eyni şeyi yazdık, eyni statement-i yazırıq. Sadəcə bir dənə fərq eləyirik, burada bir dənə andi götürürük, burada yazırıq or. İndi fikir verin, run dedim, bu da təbii ki mənə true qaytarır. İndi burada bir şeyə fikir verək. Əgər mən desəm ki, bu birinci üçün desəm ki, Məsəl üçün C > B-dən. E, təbii ki, bu səhvdir. O zaman run deyəndə bu bizə false qaytarır. Niyə false qaytarır? Deyir ki, düzdür deyir. A B-dən böyükdür, amma axı C B-dən böyük deyil. Bu zaman bunların hər ikisi ödənilmədiyi üçün mənə səhv qaytarır. Deyir ki, sənin dediyin ifadələrdən hər ikisi doğru deyil. Amma indi eyni şeyi burada eləsəm, C burada yazsam B, bu zaman bunu run elətdirəndə bu mənə true verir. Fikirlərin true-sun dəyişmədi. İndi deməli fərqi nədir? Andin true qiymət alması üçün andin sağındakı və solundakilərin hər ikisi true qiymət almalıdır. Yəni bu da doğrudur və bu da doğrudur. Əgər ikisi də doğrudursa, deməli ümumi cavab doğrudur. Amma orun doğru cavabı ala bilməsi üçün bunlardan birinin doğru olması kifayət edir. Or nə zaman e, false qiymət alır? İkisi də səf olanda. Bir dənə fikir verim bura. Məsələn mən burada da b yazdım, burada a yazdım. Bunu da run elətdim, çalışdırdım. Bu zaman false aldı. Görürsünüzmü? Yəni and sağdakı soldakının hər ikisinin doğru olmasını gözləyir. Yəni işin başa başa ə, belə deyim baş verməsi üçün hər iki şərtin doğru olmasını yoxlayır. Amma or isə bu şərtlərdən biri doğrudusa okey, yəni prosesə icazə verir. Yəni biz bunlardan çox istifadə eləyəcək dövrlərdə, ondan sonra ə, şərtlərdə. Bunlar bizə çox lazım olacaq. Yəni indidən məntiqini başa düşmək lazımdır. Birdə nor var. Nor bu cemil not sorry. Bir də Nor bizə aid deyil. Yəni Norda Nor da var əslində. Noranma biz işlətmirik. E, bitwise operation da görəcəksiz Noru. Burada görmürük. Bir də not var. Not nə nə deməkdir? Yəni print yazdıq bir dənə. Məsəl üçün, bə e, gələn elə printi kopyalamışdıq biz bayaq. Yəni yapışdıraq bura bu şəkildə. E, i̇ndi fikr verin. Burdan mən deyirəm ki, not. Yəni not nə deməkdir? Not o deməkdir ki, Baxın bu doğru olmalıdı, amma bu doğru olmamalıdı. Deyirəm ki A-dən böyük, deyilmi? Bəli. Amma B, eee deməli C-dən böyük, deyilmi? Baxın, B C-dən böyükdür. Amma B C-dən böyük deyə mən nə demişəm? Not demişəm. Yəni bir növ bu statement-i inkar eləmişəm. İndi nə olacaq? Fikir verin. Burada mən error verdi. Burada nəyə error verib? Bir dəqiqə mən anlamağa çalışım bunu. Uh, forget the comma. Coman deyir, ola bilsin ki, unutmusunuz. Axı ah, mən unutmamışam kamanı, böyükdür, kiçikdir. Məsələn, burada mən nəyi unutmuşam? Biz oxaq. Rand deyək. Hə, okay. Sadəcə bu notu burada işlətməyin proqram tərəfindən problemdən qarşılanıb. Mən buradan notu işlədəndə inkar verir. Baxın, fikir verin, inkar verir. Bu niyə belə olur? Çünki not ə, artıq özündən əvvəlkinə baxmır bağmadığı üçün də ona ə, belə deyək də reaksiya verə bilmir. İndi gör nə oldu? Not ümiyyətlə özündən gələn sonra gələn statementi tərsinə çevirir. Yəni bunun əvvəlinə mən başqa bir statement yazmışdım deyə ona belə deyək də qəribə münasibət göstərirdi ki, bunu nə yazsan ora nə lazım deyə. İndi fikir verim, burada nə deməkdir? Baxın, B A-dan böyükdümü? B yəni dostu BC-dən böyükdümü? B-yə baxıram, 5-dir. C-yə baxıram, 3-dür. Deyirəm ki, B C-dən doğrudan da nədir? Böyükdür. Ambc edən böyükdür true alardı. Baxın, əgər bin, bu monotu mən burdan götürsəm, bunun qiyməti nə olacaq? True olacaq. Gördünüzmü true? Am mən bura not yazdığım üçün bir növ bu doğru olan ifadəni çıxan kimi tərsdən çevirirəm. Va indi oldu false. Yəni indi tərsdə bir statement verib onun true kimi qəbul edə bilərəm burada. Bu necə olur? Məsələn bura yazdım C, bura yazdım B. Bu şəkildə yazdım və burada run elətdirdim. Bu oldu nə? True. E niyə true olur? Çünki baxın, normalda C B-dən böyükdür, demə? Xeyr, C 3-dür, B 2-dir, düzdürmü? Normalda bura qədər, bura qədər ifadənin özü nə alır? Səf qiymət alır da. Amma mən bu notu qoymaqla o səfi tərsinə çevirirəm. Yəni ki, bu notu qoyduğunuz zaman bundan sonrakı statement çevrilir tərsinə. Yəni bir növ baş-ayaq olur. Bu şəkildə başa düşmək lazımdır. Və düşünürəm ki, bunları anladıq. Bunların ən böyük tətbiqi, yenə yəni deyirəm, sizlən dövrlərdə olacaq və bir də şərt bloklarında. Orda biz bunu bir daha görəcəyik. Yəni hansısa bir ifadənin doğru olmadığını göstərmək istəyəndə notdan istifadə eləyəcək. İki şərtə hər hansı bir əməliyyatı bağlamaq istəyəndə andən istifadə eləyəcək. Eee və iki şərtin doğru olub-olmamasına görə də oradan istifadə eləyəcək. Yəni bunları biz orada bir daha ətraflı şəkildə öyrənəcəyik. İndi isə bilin ki, yəni belə bir şeylər Python-da var və biz bunlardan istifadə eləyə bilərik. Bu şəkildə bunu da kopyaladıq və gətirdik, qoyduq mentiq operatorların altına burada yerləşdirdik. Düştüy aşağığı bizdə bir cədənəsi qaldı. O da ki, daha doğrusu 2 dənəsi qaldı. Eynilik operatorlarımız, bir də e, deməli, üzvilik operatorlarımız. Eynilik operatorlarımız e, nə olacaq? Eynilik operatorlarımız, e, deməli, bizdə is bir də not is deyilən iki operator var. Onlardır. Gəlin playgroundumuza keçək. Is not is nə deməkdir? Məsəl üçün, e, belediyə əm is dırdır durdur şəklində əvəz eləyir. Hamsını silmək bura edərsək. Is dırdır durdur dır, dır şəklində əvəz edir. Not is də ki, təbii ki bunun tərsini əvəz eləyir. Məsələn mən desəm ki, print, yəni ki, a is, məsəl üçün a is b. Deyirəm ki, məsəl üçün a b-dir. Təbii ki a b deyil. Ona görə də mənə deyir false. Yəni a dəyəri ayrı qiymət alıb, onun iki qiyməti. B də dəyər ayrı qiymət alıb. Yəni necə ola bilər ki, onlar eyni olsun? Yaxşı deyirəm ki, onda gəl belə edək. print Yəni sözüün e, a. E, deməli not e, deməli is. Fikir verin not izi belə tərsə çevirir. Baqıq biz notu öyrənirik deyə. Yəni not nəyin qarşısında varsa o izi tərsə çevirir. Deyirəm ki a c deyil. Baxam burda yazıram c. Deyirəm a c deyil. A c deyilmi? Bəli, doğrudur. Not is c. Nə oldu? Deməli nə problem var? Not is high elandəş yazmışam bircə də. E, not is yazmışam. Deməli is not yazmalıyıq, run eləyək. Bəli, doğru. Burda normalda e, not is yazırıq. Yəni hamısında burda is not xüsusi bir operatordur. Ona görə buna fikir verək. Not iscə, yəni a c deyil. O zaman da run etdiniz və salam bu da hazır. Yəni burda nə oldu? Biz dedik ki, a bdirmi? Dedi səhvdir. Dedik ki, deməli a e, cdirmi? daha doğrusu ac deyilmi buna düz deyildi yəni ki ac deyil doğrudan da ac deyil indi daha maraqlı bir şey görək gəlin burada e, altdan bayaq öyrəndiyimiz müqayisə operatorlarından da yazaq misal üçün print misal üçün a bərabərdir misal üçün b-yə gəlin görək a b-yə bərabərdimi ram vurduq baxın bunun üçün çıxan qiymətdə false çıxdı gördünüzmü sonuncu üçün çıxan qiymət false çıxdı yəni bu buna bərabər deyil indi gəlin bu qiyməti true eləyək necə true eləyə bilərik ayın belin qiymətlərinin hər ikisinə 12 versəm fikir verin. Run. Baxın gördüzmü? True çıxdı. İndi görüm nə olur. Deyir ki, baxın, A deyil B deyilmi? Baxın, A B deyilmi? A is B. Bu true çıxır. Fikir verin. Deyir ki, A deyil e, C deyilmi? A C deyil, təbii ki A C deyil, fərqlidir hər bir qiymətləri. Buna görə də bu da e, deməli necə çıxır? E, true çıxır. Və mən deyirəm ki, A B-yə bərabərdirmi? Ədədi hə, qiymət olaraq. Ha bu da oturub çıxır. İndi burada bir maraqlı bir şey yazsam, əgər bunu götürüb təzədən aidəsəm, fikirlərin, ikisini də a, a versəm, bu zaman maraqlı bir şey var. Burada mənə deyir ki, baxın bura. Deyir ki, bu deyir yuxarıda istifadə olunur. Bunun heç bir əhəmiyyəti yoxdur. Run dedim. Baxın, B is not defined. Ha, B-ni görmədi. Bir dəqiqə. Mən onda e, bura C yazım. Yəni bu B-ni artıq silmişəm deyə. İndi bura C yazım. İndi əməliyyat təzədən eləyək. Run. Aha. Baxın False gəlir bura. 1-ci nə idi? Deyirəm ki, AC edirmi? AC edirmi ifadəsinə false gəlir. Çünki doğrudan da 12 3 deyildə, deyil də. Belə deyək. A, e, deməli C deyil ifadəsinə isə doğru gəlir. Doğrudan da yəni AC deyil. A başqa bir şeydir. 12-dir C 3-dür. İndi burada A = C yazmışam. Buna false gəlib. Niyə? Çünki A da təbii ki C-yə bərabər deyil. Bu şəkildə. Onu bir də nə geriyə qaytaraq, yəni o onu bəyləyək və bu şəkildə bunları kopyalayaq. Ataq e, deməli, jeyn daxilində, bizim dərsimizin daxilində eynilik operatorlarının altına. Ha, e, bir də burada üzvlik operatorları var. Sonuncu olaraq üzvri operatorları. Onlara da baxaq və bidirək. Üzvlük operatorları nədir? Təsəvvür eləyin ki, indi burada biraz başqa şeylərdən danışacağam, yəni sizin keçmədiyiniz şeylərdən. Yazaq ki, list bərabərdir bir dənə siyahı var. Təsəvvür eləyin ki, Səhən çərsisində tutaq ki 1 var, 2 var, bir də 3 var. Səhən içində 3 dənə qiymət var. Və bir də A var. Bu A-nın da konkret olaraq qiyməti 1-dir. İndi deyirəm ki, məsəl üçün print mənə de görüm, məsəl üçün A in deməli list. Dey görüm A listin içində, deyilmi? Run deyir ki, hə, A listin içindədir. Niyə? Çünki A-nın qiyməti 1-dir və listin içində 1 qiyməti var. Deməli a bu listin üzvüdür. Buna ona görə deyirik üzvlü operatoru. Məsələn bir dənə təsəvvür eləyin ki burada b var və bu b-nin də qiyməti məsələn 4-dür. Bunlardan qıraxdadır. Əd edirəm ki indi mənə yoxla görüm print e, b in deməli list gör b listin içində, deyilmi? Run elətdirirəm və bu dəfə deyir ki false. Yəni b-nin listin içində deyil. Gördüzmü? Ay indi gəlin bu ifadəni tərsine çevirək. Deməli əgər bizdə aid məsələ ki iz varsa is not da var. E, deməli in varsa not in də olmalı. Yəni buların yazılışlarına fikir verim. Mən belə bəzən qarışdırıram ki, hansında notu əvvəl, notu sonra yazmaq lazımdır. Am bu ciddi bir şey deyil. Yəni siz onu hər zaman düzəldə bilərsiniz. Print yazdınız. Məsəl üçün a yazdık ki not in. İndi səhv çıxdı, düzəldərik. Not in list. ArrayListin çində deyil. Ran vurduq. Deyir ki, səhvdir. Deyir. A deyir axı ArrayListin içindədir baxın da birbaşa da a listin içindədir. Yəni a listin içindədir. Bəcə bu not olmasaydı, fikirlərim amma notu götürsəydim, bu ifadə düz çıxırdı. Çünki a hardadır? İstin içində hərinin qiyməti 1-dir və listədə də 1 var. İndi mən bura notu yazdığım üçün bunun düz çıxartdığı ifadəni bir növ tərs çevirirəm və artıq olur nə? False. Yəni a siyahın içində ola ola Mən çıxan cavabı tərsə çevirirəm. İndi fikir verin. Burdan otu necə başa düşək? Yəni təsəvvür edin ki, bir nəfər təs çevirən adamdır. Yəni siz ona nə deyirsiz, o onu tərsə deyir o biz adamə. Və bu not onun kimi bir şeydir. Yəni əgər statement, e, yəni statement deyəndə bəyan da, yəni nəticə. Statement doğru çıxırsa, bu zaman notu qoyanda həmin statement tərsə çevrilmiş olur. Məsəl üçün qatıq qaradır, qatıq ağda axı. Notu qoyanda qatıq olur qara. Yəni bir növ ifadəni tamamilə başa yax, yəni tərsə çevrilmiş olursunuz və buna deyilir üzvlü operatorlar. E, biz bunlara niyə üzvlü operator deyirik? Çünki bunlar doğrudan da nəyin sahəsində bir qrupa üzv olub olmadığını ifadə etmək üçün istifadə olunurlar. Yəni bunları bilmək üçün bizə listləri bilmək lazımdır ki, listləri də növbəti dərsimizdə təbii ki, sizlə öyrənəcəyik. Və birə bunları da götürək burdan, deməli burada listi yaratdıq, A-nı, B-ni və bunları da bu şəkildə Ctrl C eləyək və test üçün çərilsində üzürlü operatorları yerinə yerləşdirərək videoya baxa-baxa bunları götürərsiz. Sizə bir dənə məsləhətim son olaraq çalışın mənim yazdığlarımı yazmayın. Yəni nə demək istirirəm? Mənim yazdığlarımı yazmayın. Onda öyrənə bilməyəcəksiniz. Məsəl üçün mənim listimin adı listi, düzdür? Siz buna yazın siyahı. İçirə 1 2 3 qoymuşam. Siz yazın 5 10 20. A vermişəm, siz yazın T. B vermişəm, siz yazın K. Yəni eyni şeylər yazmayın. Yəni mənim yazdığlarımı yazaya-yaza öyrənə bilməyəcəksiniz. Onca yerdə özünüz yazın. Yəsadə mənə referans alın, yəni birinci mənim yazdığımı anlayın, sonra öz ideyalarınızı gəlişdirməyə başlayın. Görün necə alınır. Və düşünürəm ki, artıq bizim bu gün üçün deyə biləcəyimiz bir şey qalmadı. Yəni ki, operatorlardan bir şey daha qalır. Əslində biraz alıbi şeydi. İstəyirsiniz bunu da əlavə eləyək bura, elə dərsçimizə. Baxın, burdan əlavə eləyək. Deməli is və we see yazaq ingiliscəsinə olsun bərabərdir, bərabərdir. Bunun fərqini biraz dərinlikləri ilə nəzərdən keçirək. Təsəvvür edək ki, bizim bir dənə, e, deməli list 1-imiz var, list 1 və bu list 1-imizin çərəsində təsəvvür eləyin ki, var, e, deməli hansı qiymətlər olsun? 1, 2 və 3 var. Yəni 3 dənə qiymətə hə, vergül qoyaq burada. Səf yazırıq. Deməli 2 və 3. Bu qiymətlər var list 1-in içərisində. Bir dənə də bunun altında list 2-im var bunulara fikir verin. Bunları birazdan siz də öyrənəcəksiniz. Bunda içərisində 1 var, 2 var və 3 var. Bu elementlər var. İndi deyirəm ki, məsəl üçün print mənə çap eləyirsən ki, deməli x, x nə idi? X-dən çıxdı. Deməli x deyil, listi. X-i biz qəbul eləyə bilərdik, amma biz list qəbul elədik. List 1, məsəl üçün, ə, bərabərdir, bərabərdir list 2. Dirəm ki list1 və list2 bir-birinə bərabərdirmi? Misal üçün run dedim. Deyir ki, bəli, list1 list2-yə bərabərdir. İndi gəlin burada list2-nin içərindəki 3-ü dəyişdirək 4 eləy. Baxın bura. run dir false. Yəni list1 list2-yə bərabər deyil, çünki içindəki elementlər fərqlidir. Bunu anladıq. İndi burada yazdım ki print yazırıq list1 is deməli list2. Dirəm list1 list2-dirmi? run deyil o ola bilməz. List1 list2 deyil. Deyirəm niyə list1 list2 deyil? Deyir çünki list1 başqa bir obyektdir. Yaddaşda başqa bir yerə tutur. List2 başqa bir obyektdir. Mən də onu yaddaşda başqa yerdə yerləşdirmişəm. Qiymətləri eynidirmi? OK, qiymətləri eynidir. Amma onlar eyni obyektdirlər. Baxın bu eyni obyektdirlər, çox vacib bir məsələdir. Çünki doğrudan da bunlar eyni obyektdirlər. Yəni ki list1-in qiymətləri 1 2 3 list2-nin qiymətlərinə üst-üstə düşə bilər. Amma ən azından nəzərə almaq lazımdır ki, yaddaşda, yəni kompüterimizin hard diskində list 1 ayrı bir obyekt kimi saxlanılıb, list 2 ayrı bir obyekt kimi. Yəni bunlar qiymətləri bir-birinə bərabərdir, lakin özləri bir-birinə bərabər değillər. Yəni bu biraz ali mövzudur. Bunun başa düşməyə çalışın. Bu istəni lazım olsa bir də izləyin. Amma bu məsələyə biraz diqqət yetirməyinizi istəyirəm. Ctrl X və bunu da son olaraq burda əlavə yerinə yerləşdirdik. Bilan cavablarını yazaq. Deməli burada bizim cavabımız çıxmışdı true, true və burada isə bizim cavabımız çıxmışdı nə? false, false. Ha bu şəkildə bunları verdik. Ədə düşünürəm ki, bitirdik və beləliklə növbəti bir video dərsimizin daha sonuna gəldik. Növbəti videomuz üçün bu videoda nəsə yaddan çıxıbsa, yenə yazarsınız. Onları da əlavə edəyərik növbəti videonun başlığında yenə bu materialları yerə ayırarız. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.